Boy. Agora pısıqsa sən hardan çıxdın? Sən evdən çıxarlan ev yıxılsın. Ey, Dongili, hara gedirsən? Ay, anam bilir mi hara gedirsən? Ağlayamıyorsun. Ağlayamıyorsun. Sən heç salamat gedir çıxma. Sən görüm partlamaya düşəsən. Şaqman üstündən keçsin. Arvad kimi qarı kiş eləmə. Ağzından çıxın qoynuna dolsun. Cındır mir cındır. Ye, zəhərin olsun. Hey, haramzadə. Tək yersən? Allah cəzanı versin. Burnundan gəlsin, haramın olsun sənin. Elə bilsən mənim pulum yoxdur. Gözünə girsin. Deyə ha, mən özüm də alıb yiyə bilərəm. Dur, cəhənnəm ol burdan. Sən nə sırtaq adamsan? Mənəm sırtaq, mənəm. Allah cəzanı versin. Bəs də yemişdin, burnundan gəlsin. Bax, bu cəhənnəmin qapısıdır. Onu tapan kimi səni göndərəcəm ora. Baxım, ver, baxım. Üf, ifonəti ver bu. Qorxma, getsəm səni də aparacam özümlə. Sən qanmazsan, sən eşşəksən. Donuzun biri donuz. Anan qanını yalasın, mən sənə nə edim ki?